Şəmkirdə isə şəhid ailəsinin evindən oğurluq etməkdə şübhəli bilinən şəxslər saxlanılıblar. Daxili İşlər Nazirliyindən verilən məlumata görə rayon sakinləri Aytəkin Nağıyeva və Həsrət Rüstəmov qonşuluqdakı evə daxil olaraq oradan dəyəri 25 min manat olan qızıl zinət əşyalarını oğurlayıblar. Şübhəli şəxslər maddi sübutlarla birlikdə saxlanılıb və istintaqa təhvil verilib. Fikirləşdik ki, pul lazımdır, düşmək lazımdır və pul adından düşmüşdük. Düşdüyü hal-hazırda pul tapa bilmədik, qızıl əşyaları tapdıq, götürdük, çıxdıq. Ertəkin qışqırdı ki, qızılları tapmışam. Gəldim, dedim, qızıllar lazım deyil də, bizə pul lazımdır. Evi bir də axtardıq, heç bir şey tapamadıq. Təzdən gəldik, qızılları götürdük, çıxdıq. Oradan gəldik, öz binamızın qabağında böldük.